Xalq artisti Nəzakət Teymurova 28 ildən sonra işğaldan azad olunan Ağdamda ailə üzvlərinin məzarını ziyarət edib. Sosial şəbəkədə fotoları paylaşan sənətçi hisslərini belə dilə gətirib. 28 il öncəyə Ağdama qayıtdım. Ailəmizin bütün fərdləri, bacılarım tibb bacısı kimi, qardaşlarım istisnasız cəbhədə vuruşurdular. Evin son beşiyi olaraq məni Ağdamdan çıxartdılar ki, başımıza iş gəlsə, ailəmizdən bir insan heç olmasa sağ qalsın. Sonradan başladı ağrılı-acılı, məcburi köçkünlük həyatı. Bu illər ərzində içimdə o qədər böyük bir ağrı yaşadım ki, səhnədə hər ifamda Ağdamdakı evimiz, uşaqlıq xatirələrim, gəncliyim dururdu gözümün önündə. Mənim bu 28 ildə içim heç gülmədi, üzüm gülsə də ruhum gülmədi. İndi isə gözlərim sevincdən yaş tökür, ruhum isə gülür. Artıq Ağdamdıyam, rəhmətlik atamın, bacımın ruhu şad oldu. Anam illər sonra atam bacımın məzarını ziyarət etdi. Sözlərlə ifadə edə bilmirəm. Allah bu hissləri bizə yaşadan şəhidlərimizə rəhmət eləsin. Yaşasın Ali Baş Komandanımız Azərbaycanın yenilməz ordusu. Artıq oxuduğum hər muğamda əsərdə niskini yox edəcəm. Mən sözün əsl mənasında xoşbəxtəm.